Ukraynanın şərqində vəziyyət hələlik Rusiyanın xeyrinə cərəyan edir. Ölümlə nəticələnmiş silahlı insidentdən sonra Slavyansk şəhərinin qondarma meri kömək üçün Rusiya prezidenti Vladimir Putinə müraciət edib. Slavyanskda ölümlə nəticələnmiş silahlı insidentdən sonra şəhərin qondarma meri kömək üçün Rusiya prezidenti Vladimir Putinə müraciət edib. Vyacheslav Ponomaryov Rusiyalı əhalini qorumaq üçün sülhməramlıların göndərməsini istəyib. Yaranmış vəziyyətlə bağlı şəhərdə gecədən səhər saat 6-ya kimi komendant saatı qüvvəyə minib. Bununla əlaqədar olaraq Ukrayna hərbi donanmasına məxsus 7 döyüş gəmisi Sevastopoldan Odessaya gətirilib. Gəmilər Rusiya ilə Ukrayna arasında gedən danışıqların bir hissəsi olaraq Ukraynaya qaytarılıb. Artıq Krim hərbi dəniz bazasından Ukrayna tərəfə təhvil verilən döyüş gəmilərinin sayı 13-ə çatıb. Ukraynanın baş naziri Arsen Yatsenyuk isə növbəti dəfə Vladimir Putini tənqid atəşini tutub. Yatsenyuk Putini Moskvadan keçmiş geosiyasi və ərazi qüdrətini bərpa etməyə çalışmaqda ittiham edib.